Salam, bugün sizinle İFSA Akademiyanın keçirdiği 4. sınavın Rus dili testizanına bakacağız. Önce dinlenmemizden başlayalım. Театра уходит корнями в Древнюю Грецию. Это было еще в V веке до нашей эры. В Афинах в те времена театральные представления были частью религиозных праздников. Сначала ставили только трагедии. Пьесы обычно показывали только один раз, поэтому авторы создавали много актуальных и интересных произведений. Драматурги не только писали пьесы, они также исполняли роль режиссера, композитора и актера. Это были очень талантливые люди. Первый театр был построен из дерева. Здесь два раза в год проходили торжественные выступления актеров на сцене. Во время выступлений самые талантливые авторы боролись за право называться лучшими в разных жанрах. Важных гостей усаживали в мраморные кресла, потому что из них прекрасно все было видно. В греческом театре не было крыши. Зрители и актеры находились на улице. История древнего театра также имеет интересную особенность. Актеры играли роли в различных масках. Большое внимание они уделяли своей одежде. Актерами были только мужчины. Они исполняли даже женские роли. Одному и тому же актеру иногда приходилось играть несколько ролей. Suallarımıza baxaq. Deməli, ilk öncə apredilizya asnamlı misil tekstə ümumi fikrimizi göstərməliyik burada. Ümumi fikrimiz C variantıdır. Öz kökləri ilə deməli, teatr tarixi qədim Yunanistana gedib çıxır. Ümumi cümləmiz budur. Qədim zamanları onlar çox istedadlı olmaları bu ümumi fikir deyil. Hansı əsərlər aktual mövzular idi bu haqda məlumat var, amma ümumi fikir deyil. Və qədim zamanlı teatrlarda tragediya qoyulurdu. Ümumi fikir bu deyil. Və qədim zaman Yunanistanda ilk teatr taxtadan ibarət idi. Bu da deyil. Второй, исходя из текста, определите верный ответ на вопрос. Сала дюзгюн джава вермели и бурда. Почему важных гостей в древнегреческих театрах усаживали мраморные кресла? Niyə görə deyir qədim Yunanistanda teatr tamaşaya gələn vacib qonaqlardır, mərmərdən olan oturacaqları tuzdururdular? Çünki A variantıdır, потому что из них всё было хорошо видно. Oradan hər şey daha yaxşı aydın görünürdü. Aktyorlar küçədə çıxış etdiyi üçün deyil, bir neçə rolda aktyorlar oynadığı üçün deyil, müxtəlif maskalardan istifadə edib rol oynadıqları üçün deyil, bu teatrlarda dam yox idi, buna görə də deyil. Üçüncü sualımıza baxırıq. Мәтін жүмләні тамамламалыйы. Актеры древнегреческих театров большое внимание уделяли. Гайдым Юнанстандаки актерлар театрды ифа едерекен ән чок фикер вердей шей. Это было у них свои одежды. Өз геймлеріне вачиб рол фикер вердейдер. Гайдын роллары дейл, темтенелі чықышлары дейл, актуал мөвзулар әсерлер дейл, театр тамашалары дейл. Дөрдінші суалымызда исе верну утверждение тапмалыйы. Доғру жүмләмізді. Deməli, qədim Yunan teatrlarda həm kişi, həm qadına çıxış edirdi deyil. S-də deyilir ki, bir əsəri bir neçə dəfə göstərirdilər, bu doğru deyil. Qədim Yunanistanda, Afinada tez-tez deməli, tamaşalar hərbi bayramlara görə keçirilirdi. Bu yanlışdır, dini, religioz nə olmalıydı burada? Y variantı, əvvəllər teatr jelyezni idi, yox orada derivyanı yazılmışdı. Ona görə B variantımız doğru qalır ki, ilk teatrlar 5-ci, eramızdan öncə 5-ci əsrdə yaranmışdı. 5-ci sualımıza baxırıq ki, mətnində hansı söz dramaturgi sözünü orada xarakterizə edirdi? Это, конечно, древнегреческие драматурги, qədim Yunan dramaturgları. Yeni deyil, köhnə deyil, daha yenisi ən köhnələri də deyil. Geçirik bizim mətnimizə. Başlayaq. Deməli, İnstitut Ədəbiyyatı İnstitutunun tapşırığı ilə mən yəni kitabları toplayırdım. Bəli, bir dəfə mən bir kəndə gəlirəm. Harada ki, deyir, öz məqsədim haqqında orada yaşayanlara, sakinlərə danışdım. Kolxoz sədrinə mən burada onda dayandım, onlarda qaldım və ona nə baş verdiyini danışandan sonra o mənə dedi ki, onların qonşuluğunda Vilmurad Ağa adında bir şəxs var, hansında ki, çox qədim bir kitab var, mənə lazım olan. Bu, çox nadir bir əşyadır, o əlavə elədi. Mən həmin kitabın sahibinə yollandım. O evdə idi, o yaşlı bir qoca kişi idi, hansında ki, gözəl bir saqqalı da var idi. O mənə çox xoş qarşıladı. Otur gənc oğlan,
Səni bura gətirməyi məcbur edən nədir deyərək o çox mülayim formada məndən soruşdu. Və hardan gəlmirsən, neyinə məşğulsan deyə soruşdu. Mən qısa olaraq öz biografiyamı danışdım və ona əlavə etdim ki, deməli, mən paytaxtdan gəlmişəm və qədim kitabları toplamaqla məşğulam burada. Həyat yoldaşı, yəni yaşlı qadın, qarı, ona səssizcə böyük bir kitabı gətirdi, hansı ki, ipəkdən yaylığa bükülmüşdü. Ona ərinə, həyat yoldaşına əli bir təntəni şəkildə onu təqdim etdi ki, sanki bu bir müqəddəs kitab idi. Qoca mənə baxdı və dedi, Əgər sən düzgün öz-peşəvi demişsənsə, o zaman sən dərhal başa çıxırsan ki, bu əşya nədir? Mən dərhal bu kitabın bir neçə vərəqini vərəqlədim, kirilistal və bəzi şeylər oxumağı çatdırdım. Bu məhz o həmin əşya idi ki, hansı ki mənə lazımdır və mənim peşənin sahibləri gecə gündüz yatmadan kənddən kəndə dolaşırlar ki, belə bir materiala tapsınlar. Demək olardı ki, yüzlərlə kəndi gəzərək hələ belə bir şey topun tapa bilməzdim, hansı ki mən indi əlimdə tutup saxlamışdım. Şiirlər hansı ki 40 ildir bir Murat Ağanın evində qorunub saxlanılırdı, məşhur qədim Türkmen klasik ədəbiyyatının banisi Maxtum Kulinin şiirləri idi, ona aid idi, o şairə aid idi. İndi gəlin suallarımıza baxaq. Zatik, первый, Şəhsətçi adım deyilir ki, şiir qədim kitabı axtarıldı, doğrudur. Sonra 6.2-də deyilir ki, 40 ildir özündə qoruyub saxladığı əsərlər, bir Murat Ağanın saxladığı əsərlər məşhur bir şairə aid idi, bu da doğrudur. İndiki zamanda ancaq şiir, yəni müasir kitabı oxumaq lazımdır, yanlışdır. 6.4-də deyilir ki, kitabın sahibi evdə həyat olduğunu birlikdəydi, A variantı olacaq. 7-ci sual. Əsas kiri tapmalıyıq ki, burada sözcük nədən girir? B variantı. Qədim kitabının axtarışı. Kəndə girməsi yox, qalxı səbinin sözləri yox, müəllifin biografiyası yox, kənd sakinlərlə görüş deyil. 8-ci sual deyirik ki, hansı aşağıdır ki, niyə saxlayırsınız uyğun gəlmir mətindəki sözlərə? B variantı götürürük, çünki burada deyilir ki, qonaq bir Ümrət Ağagüldə olan kitabı bitirdi, oxuyub bitirdi, praktikal bitmirdi. Təbii ki, yalnız orada bir neçə vərəqləmişdi deyilir. Deməli, gəlif zamanı müəllif Bilmirat Ağa'nın tanışılır, doğrudur. 40 ildir ki, bu şiirlər Bilmirat Ağa'da qorunub saxlanılır, doğrudur. Evin sahibi yaşlı kişi, gözəl saxlı olan yaşlı kişiydi, doğrudur. Deməli, qonaq gələrkən ilk dəfə müəllif qalxa tədvirdə dayanmışdı, qaldı onları, doğrudur. 9-cu qalımıza baxırıq deyilir ki, cümləni tamamlamayıq. Avtor bu postla institutun literatürü ilə tavuqsa da, deməli, müəllif institut tərəfindən, ədəbiyyat institut tərəfindən kəndə yollanmışsa ona görə ki, səbəb nə idi? Kəndə kitabları tapmağa, məlki istəyir, məkinir. Mən sakinlərlə danışmaq deyil, öz geografiyasını danışmaq deyil, Gülmürat Ağa ilə görüşsün deyil, qalxoq sədini görmək üçün deyil. Və 10-cu sualımız açıq suala baxırıq, burada deyilir ki, hansı sualların bizim cavabı var. Müəllif sakinlərin haqqında məlumat verdi. Birincisi, öz işi haqqında, öz nəsəsinin işi haqqında və öz gəlişinin məqsədi haqqında. Birinə iki olacaq. Şəhərdəki həyat haqqında deyil, şiir toplumu haqqında deyil, qoca ilə tanışlığı haqqında deyil. Növbəti mətnimizə baxırıq. Yalanın aydınlaşdırmağı metodudur burada, alimlərin təyin etdiyi. Deyilir ki, alimlərin dediyi kimi yalanı tapmaq deyil, ancaq resmi mimikalarına deyil. Hətta onun bir, burada birinci abusta deyilir ki, deməli, zəsvə mimikalardan yalnız deyib, başqa üsullardan da istifadə edib, yalan danışanın yalanını tutmaq olar. Deməli, adət olan nədir? Eğer insan yalan danışırsa, o narahatlıq getirir, hansı ki, onun ancaq səsində və tonunda değişiklikləri əmələ gətirir. Başqa şübhə gətirən əlamətlərdən biri nədir? Gözlərini yana qaçırmaq, əlini ağzıya tutub bağlamaq, burnuna toxunmaq, öz köneyin varaqniklərini toxunub dağıtmaq, gözlərini oluşturmaq. İkinci anısa deyilir ki, Professor Thomas Almirat, hansı ki Sussexa Universitetinin psixologudur və onun kollegaları, həmkarları böyük bir eksperiment keçirilir, hansı ki yalanı üzə çıxarmaq olar deyilir, hansı ki ancaq resmə mimikalara əsaslanmaq, başqa cürdə yalanı toxunmaq olar. 8 ay ərzində Aeroportda onların keçirdiyi bir eksperiment nəticəsində təsadüfi adamlar da toplanılmışdır sırada və
pasport yoxlanışında, hansı ki bagaj yoxlanışı için nəzərdə tutulmuşdu. Yalancıları tapmaq için. Bak. Və burada bu eksperiment nəticəsində üzə çıxdı ki, 8 ay ərzində üzə çıxdı ki, deməli, yalanlar var idi sənişinin arasında. 113 tənə kişi, 91 tənə qadın yalancı çıxmışdı. Eksperiment nəticəsində bəlli oldu ki, Professor Omer'in nəticəsi, yəni metodu sayəsində yalan danışanları deyir, 22 dəfə daha tez tapmaq olurdu. Hatta ki, öncədən hazırlaşmışdı, bu metodu ilə yalanı da çıxara bilirdilər. Hansı, məsələn, yəni orada çalışanlara nisbətən Ormerod professorunun tətbiqini istifadə edib yalanları da çıxaranlar daha çox nəticə əldə etdi ki, neyinki sadə yoxlanışda olan insanlar. Eksperimentin əvvəlində deyir, 62% yalancı üzə çıxmışdı, digər qrupda isə 3% yalancı. Bak, deməli, nəticənin sonunda isə belə bir şey alındı ki, qruplar hansı ki, göstərici birinci qrupda 72% qalxdı, ikinci qrupda isə 0-a qədər inmiş nəticələr. Deməli, Almirod metodikasının sirri nədədir? Yalanı üzə çıxarmaq üçün sadəcə deyir, neverbal informasiya baxmaq lazımdır. Yəni, qeyri-hərəkət olan, rest olmayan hərəkətləri sevilmək lazımdır. Deməli, suallar vermək lazımdır. Standart suallar vermək yerinə sadəcə diqqətlə qarşıda danışan insanı dinləmək lazımdır. Və ona qarşı çıxmamaq lazımdır. Bunun üçün neynəmək lazımdır? Hər bir en şəxsindən, yəni fərqi yoxdur. İstənilən bir şəxsindən individual olaraq söhbətləşmək lazımdır. Söhbəti çox geniş aparmaq lazımdır və çətin suallar vermək lazımdır. Psixologlar əmin edir ki, insan deyir, istəyən bir şey uydura bilər, hekayəni uydura bilər, lakin sırdalığına kimi bütün detalları uydura bilmək. Məsələn, şübhəci insan danışa bilər ki, hansı şirkətdə çalışır, necə çalışır, vəzifəsi nədir, lakin onu işi necə qəbul ediblər, bu söhbətləri qısa konkret həvəsli cavab verəcək. Bundan başqa yeni suallara cavab verərkən o yeni informasiya uydurmağa başlayacaq və bu söhbətlər o özünü daha da çox detalların arasında itirəcək. Ona görə öz dediklərini əksi gələcək. Bu vaxtı da məsləhət görülmür ki, yalanı üzə çıxarmağı bildirəsiz, sadəcə diqqətlə dinləmək lazımdır. Və onu çaşdırmamaq üçün və suallar, sözlər hələ suallar verilməlidir ki, o özünü daha çox çaşdırsın və üzə çıxarsın. 11.1-ci sualımıza baxırıq. Məcəb deyilir ki, burada Samaras Batonina Jet ən geniş yayılmış metodu hansı ki yalanı üzə çıxarır, bu əlini ağzına örtməkdir, yanlış variantı. 11.2-də deyilir ki, deməli, insan öncədən deyir, həyat haqqında yalanı uydura bilər, lakin xırda detalları düzgün uydura bilməz, özünü çatdıracaq, bu doğrudur. Aşağı düşmüş gözlər onu göstərir ki, öz hisslərində insan yalan danışır, bu yanlışdır. İnsan nə zaman özünün komfort hiss eləmir, o başlayır 12 saniyədə bir gözlərini qırpmaq. Bu da yanlışdır. Bu cümlə, bu məlumat yox idi mətində. 12-ci suala baxırıq. Hansı faktlar Professor Ormerod'un faktları və Ormerod'un və onun kolleqalarına aiddir? Yəni, söhbət eksperimentdən gedirdi. Bu eksperiment 8 ay təşkil olunmuşdu və aeroporta keçirilmişdi yadınızdadsa, 1-2 olacaq. Digər variantlar o eksperimentə aid deyil. 13-cü sualda deyilir ki, 6-cı abzası konkret olaraq söz mövzu nədən gedir? Gəlin qayıdıb baxaq. 6-cı abzası da deyilir ki, burada Ormerod'un sekreti nədədir? Yəni, insan sona kimi dinləmək, onu yalanı üzə çıxarmamaq deyilirdi. Qayıtırıq 13-cü sualımıza. Deməli, burada 13-cü sualımızda hansı metodu götürmüşdük deyilir. Bir variant olacaq, çünki deyilir ki, ancaq rəsmi mimika fikir vermirik, onu diqqətlə danışıqına fikir veririk, söz tonuna fikir veririk, bir variantımız olacaq. Üzülürsən, C deyil, B variantıdır. B variantı Professor Omer'ın dediyinə görə yalançının yalan danışdığını bildirmək lazım deyil, sadəcə diqqətlə onu dinləmək lazımdır ki, o özünü ifşa eləsin. O, 4-cü sualda deyilir ki, psixologlar yalanı üzə çıxarmaq üçün hansı metodları təklif edirlər? A variantı, prolazat razqabar dialogi, što ne zametili lžet, söhbəti davam eləmək və özünə aparmaq ki, sanki onun yalanını üzə çıxarmadır.
Sualda sınavda niyə var burada tanımlanıb? Burada unutulub. Ona görə burada A variantıdır. Nəzərə saxlayın. Dərsi 15-ci sualda deyilir ki, aşağıda deyilənlər hansı doğru fikirlərdir? Yəni bizim mətnimizə uyğun olaraq. Onun professorun fikrinə görə yalancını ancaq resmi mimikalarını tapmaq olar. Bu yanlış idi. İkidə deyilir ki, məşhur kitabla psixoloq ona əmin edir ki, yalanı tapmaq üçün mimika və jestlərə fikir vermək lazımdır. Bu da yanlışdır. Üçdə deyilir ki, sadə insanlar dedektiv psixoloq studiyalarda nisbətən daha az tanıyır insanları. Yəni, daha çox yalanı tuta bilən adamlar kimi dedektivlər, psixoloqlar, vəkillər və s. Üç doğrudur. Daha sonra dörd, insan yalan danışarkən onun istər-istəməz səs intonasiyası değişməyə başlayır, insan narahatlıq keçirir. Üçdən dörd doğrudur. Və sonuncu, beşinci də deyilir ki, professor, Britan Universitetinin professoru əmin edir ki, belə bir universal üsulla yoxdur ki, hansı ki yalan üzə çıxar bilər. Yanlışdır, üzə çıxara bilər deyilirdi. Üçdən dörd olmalıdır, bizdə burada düzgün cavablar. 16-cı sualımıza baxırıq, burada bizdə dialogdur. Dialogda nə deyilir? Arif, sən muzeydə olmasan, ora kimdən getmişdin? Maraqlı nə öyrəndin? Əlavə olaraq orada maraqlı muzeydə nələrini öyrəndin? Muzeydə ən çox nəyi bəyəndin? Cavablara baxıraq. Dolkulsundan dostlarım ilə getmişdim. Ana, mən bir neçə dəfə də orada olmuşam. Mənə Qərb Avropanın əsərlərə daha çox diqqətimi cəlb elədi. Muzey işçiləri mənə Azərbaycanın incəsənətindən, orta əsr incəsənətindən danışdı və 5. Zorda muzeyin yaranma tarixi haqqında gözəl məlumatlar topladıq. Sıralamamız indi necə olacaq? Gəlin baxaq. Deməli, deyilir ki, biraz da bunu yığışdırın, rahat görə bilək. Deyilir ki, Arif, sən muzeydə olmuşsan. Deyilir ki, Anara, bəli, mən bir neçə dəfə orada olmuşam. İkini bura qoyacaq. Sən muzeyə kimdən getmişsən? Deyir, qrup yoldaşlarımdan getmişəm. Orada maraqlı nə öyrəndiniz? Biz orada tarixin yaranması haqqında, muzeyin tarixin yaranması haqqında maraqlı şeylə öyrəndik. Başqa siz orada nə öyrəndiniz muzeyi baş çəkərkən? 4. Bizə muzeyin bələdçiləri deyək ki, məlumat verdi muzey haqqında 4 olacaq. Və sonuncu da 3. Bəs ən çox siz muzeydə nəyə bəyəndiniz? O üçün başı pititliyini, ən çox mənim bəyəndiyim şey Avropa qərbi mədəniyyəti oldu, 3 olacaq. Deməli, 2, 1, 5, 4, 3 A variantımız olacaq. Burada cümləmizi tamamlamalıyıq, deyir ki, cümləni tamamlayın. Slidişim qadı o gələn il mənim dostlarım. Zaman gələcək zamandır, budur şevrimi, ona görə gələcək zaman tapırıqsa, payı, dut, na kanikuluq, talin. Dostlarım gələn, deməli, tətildə gələn, tətildə Tallinə, tətilə gedəcəklər. Bayi xalli, el şəkilçisi keçmiş zamanı bildirir. Anı yığışdırırıq. Başli, el şəkilçisi var. Keçmiş zaman. Bayi xalli, keçmiş zaman. Payidin putişisi, payujum regionum strane. Biz gedəcəkdir, mı payidim. Amma burada deyilir ki, mayı durca, yəni ani. Ani payidut olmalıydı, ona görə D variantı da götürmürük. Düzgün cavab Y variantı olacaq. 18-ci sualda deyilir ki, məntiqə ardıcılığı tamamlamalıyıq. Magazin работает до часов дня. Mağaza saat 14.00-dan bəri çalışır, yəni işləyir. Saat 2-dən bəri çalışır. Deməli, mağazaya günün ikinci yarısı gedəcəm. Ay yanlışdır, günün ikinci yarısı artıq günortadan sonradır. Doğru variantı tapmalıyıq. Dərsə, biz bir ərzaqların dalında gündüz getməliyik. B variantı doğrudur. Nahardan sonra ərzaq üçün getməliyik, yanlışdır. Nahara qədər hər şey almalıyam. Almalıyam, yanlışdır. Çünki nahara qədər açılmır. Günün orta açılır və axşam mən ərzaqlasını gedəcəm. Burada da yanlışdır. Çünki mağaza burada gündüz açılışından danışılır. Axşama qədər məlumat verilir. 19-cu sualda deyilir ki, dva sözündən hansı sözlər istifadə olunur? Gəlin, balaca xatırlatmaq eləyək. Eğer dva varsa, bu demək ki, kişi cinsin sözündən istifadə olunur və orta cinsin sözlərindən istifadə olunur. Baslod isə anan qutarıb qadın cinsidir. Baliyyə şiq, samitlə kişi cinsi, tema qadın cinsi, bayit döyüşçü kişi cinsi, zərkala orta cins, mış xıdan sonra məhz qızmaq var qadın cinsi, daniyə orta cins, armiya yanan qutarıb qadın cinsi. Deməli, bizə uyğun gələn variantlar baliyyə şiq, bayit, zərkala, dani, dörd dənə olacaq A variantımız. Dva sözünə istifadə oluna bilər. Qalanlara qadın cinsi isə dvi sözündən istifadə olunur. 20-ci sualda deyilir ki, yanlış variantı göstərin.
Aha, isimle sıfatın uzlaşmasıdır burada artık. Значит, удачная роль. Роль какая удачная? Doğrudur. Bize yanlış lazımdı. Сильный боль. Нет, боль какая? Сильная. А я şekilsiz olmalıydı. Дальше. Толковый словарь. Словарь какой толковый? Doğrudur. Yani bizde iki yanlış. İkini bırak ediliyiz. Новая тетрадь. Тетрадь какая? Новая. Doğrudur. Область какая? Большая. Öz vilayet olmalıydı. Kadın cinsi de область. Götürdük. Военный госпиталь. Госпиталь какой? Военный. Bu da doğrudur. 2-5 B variantımız olacak. Sınavımızdan bu kadar. Her birinize uğurlar. Gelen sınavlara kadar.